Keşiyində duraraq mən demişəm canımı qurban Qarabağ. Gecələr yuxuya dalıb hər aylanda demişəm can Qarabağ. Yuxuda oylağına, yaylağına etmişəm səfər tez-tez. Aylanda yuxuda olduğuma olmuşam peşman Qarabağ. Sənin həsrətin ilə yandı canım döndü dağa. Daha yanmaz. Gətirib oğulların şöhrətinə şan Qarabağ. Artıq hər yerdə və hər xanədə şəhid nəfəsi. Olmuşam hər şəhidin şəninə heyran Qarabağ. Qalmasın bir daha gözlər yaş içində, heyhat. Torpağında olalım xürrəmi azad Qarabağ. Mənim eşqim, həvəsim bil anamın laylası ilə hopdu cana. Səsimə səs, qanıma qan. Canıma səndən olur can, Qarabağ. Mən də öz torpağım uğrunda olum. Min kərə qurban, Qarabağ. Alqışlayaq müəlliməmizə. Özünüz yazmışsınız, xanım müəllimə. Aynı gözəl şeydir, çox gözəl şeydir. Deyəcəkləriniz varmı son olaraq? Nə vurğulayardınız bax biz izləyənlərə? Sizin tədris mərkəzlə bağlı ümumiyyətlə hər hansı bir yenilikləriniz varsa, onu da açıqlaya bilərsiniz. Bizim yeniliklərimiz çoxdur. Biz daha hazırda inşallah bir proyektimiz var, belə deyim də. İstəyirik ki, bütün azad olmuş torpaqlarımızda yallı rəqsi ilə çıxış eləyək, inşallah. Və bu çıxışlarımız davamiyyətli olsun. Bütün övladlarımıza hər işlərində, hər addımlarında uğur arzulamaq istəyirəm. Bütün valideynlərimizə, bütün döyüşdə iştirak edən bütün insanlara uğur arzulamaq istəyirəm. Torpaqlarımızda bu döyüşlərdə iştirak edən bütün insanlara təşəkkür edirik. Bizim indi burada belə sakit dayanmağımız, sakit olmağımız, yəni biz bunu onlara borcluyuq. Qüdrətli ordumuza borcluq əlbəttə ki. Bəli. Hamıya təşəkkür edirəm dərindən. Təşəkkür edirik ki, gecənin də bu vaxtı bizlə bərabər oldunuz.